Sən əlikarlını 2005-ci ildən bugünə qədər işsiz vəziyyətdəsən. Əmək kitabçanda bircə işin yeri yazılmayıb. Amma oğlun Amerika Birləşmiş Ştatlarında yaşayır. Qızın Böyük Britaniyada təhsil alır. Kiçik oğlun da Böyük Britaniyadadır. Bütövlükdə ailən ayda 2 dəfə, 3 dəfə Londona gedir gəlir. Sən çıxıb bircə dəfə xalqa hesabat verdinmi ki, bu pul hansı pulların hesabına sənin oğlun, qızın xarici ölkələrdə bahalı həyat tərzi keçirirlər? Yəni, sən kiməsə nəsə irad tutanda, kimisə tənqid eləyəndə, kimsə haqqında fikir söyləyəndə, öncə güzgüyə bir çönüb baxmaq, mən özüm kiməm, nəçiyəm, nəyəm, ha ondan sonra qarşımdakının da iradlarını mən bildirim. Yox, əgər sən xalqı daim aldadacaqsansa, quru-quru yalanlarla insanların beynini pozacaqsansa, istər-istəməz zaman gələcək artıq sən nifrət obyektinə çevrilmiş olacaqsan. Bax, bu mənada xalq sizə niyə inanmalıdır?